Yeni Azərbaycan Partiyası Yasaman rayon təşkilatında Yeni Azərbaycan Partiyasının yaranmasının 27-ci il dönümü münasibəti ilə yubiley tədbiri keçirildi. Tədbir iştirakçıları Ulu Öndər Heydər Əliyevin qərargahın foyesində qoyulmuş büstünün önünə əklil qoydular. Tədbirdə giriş sözü ilə çıxış edən Yeni Azərbaycan Partiyası Yasaman rayon təşkilatının sədri Tağı Əhmədov partiyanın yaranmasını Azərbaycanın müstəqilliyinin əbədiyyət rəmzi, ölkədə milli birlik və sabitliyin əsas təminatçısı adlandırdı. 21 noyabr 1992-ci ildə ölkədəki siyasi gərginliyin davam etdiyi dövrdə 550 nəfərin iştirakı ilə Naxçıvanda Yeni Azərbaycan Partiyasının təsis konfransının keçirilməsi yenicə müstəqilliyini qazanmış respublikamızın həyatında tarixi hadisə, dönüş nöqtəsi oldu. O illərdə ölkədə yaranan hərcməclik respublikanı uçuruma aparırdı. Azərbaycana rəhbərlik edən siyasi biliyi, dövlətçilik təcrübəsi olmayan AXC müsavat iqtidarının bacarıqsızlığı ölkəni vətəndaş müharibəsi həddinə çatdırmışdı. Bugün qüdrətli Azərbaycanın qazandığı nailiyyətlərlə öyünən hər bir vətəndaşın yüksələn rifahının əsasında Ulu Öndərin ideyaları dayanır. Müxalifət partiyası kimi yaranan Yeni Azərbaycan Partiyasının qısa müddətdə iqtidara gəlməsi təşkilata, onun yaradıcısı ümummilli liderə, ümumxalq məhəbbətinin ifadəsi idi. İqtidar partiyası kimi ictimai rəyin formalaşmasında böyük xidmətləri olan Yeni Azərbaycan Partiyası ölkədə milli birlik və həmrəyliyin güclənməsində də öz sözünü dedi. Yeni Azərbaycan Partiyası Siyasi Şurasının üzvü, 91-lərin nümayəndəsi, 2 Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə yubiley münasibəti ilə Yeni Azərbaycan Partiyası Yasaman rayon təşkilatının üzvlərini təbrik edərək bildirdi ki, zamanın tələbinə uyğun zərurətdən yaranan Yeni Azərbaycan Partiyası ilk gündən Azərbaycan xalqının mənafelərinə xidmət etməklə ölkəmizin qarşısında duran məsələlərin həlli üçün müstəqilliyimizin təminatçısı kimi də özünü doğrultdu. Yeni Azərbaycan Partiyası ölkədə ictimai-siyasi həyatın gərgin olduğu, iqtisadiyyatın dağıldığı, insanların xaos içərisində yaşadığı bir dövrdə yaranmışdır. Xalqın iradəsinə, istəyinə uyğun təsis edilən təşkilatın yaranmasında xüsusi rolu və xidmətləri olan 91-lərin davamçıları indi sayı 750 minə çatan partiya üzvləridirlər. Yeni yaranan təşkilatın vəzifələrini ilk müsahibəsində açıqlayan Ulu Öndər qeyd edirdi ki, biz müxalifət naminə müxalifətdə olmayacağıq, biz xalq naminə müxalifətdə olacağıq. Belə də oldu, qısa müddətdə varlığını əməli fəaliyyəti ilə təsdiqləyən, vətəninə bağlı insanların birləşdiyi Yeni Azərbaycan Partiyası milyonların partiyası adını qazandı. Partiyanın regionda artan nüfuzundan bəhs edən Vüqar Rəhimzadə bildirdi ki, bölgədə olduğu kimi beynəlxalq aləmdə də tanınan partiyamızın siyasi təşkilatlarla əlaqələri genişlənir. Gənclərin, qadınların təşkilata axını sürətlənir. Gənclər aydın başa düşürlər ki, hər bir partiya üzvü ölkənin siyasi, iqtisadi həyatında iştirakları ilə məsuliyyətlərini də dərk etməli, quruculuq işlərində fəallıqlarını artırmalıdırlar. Vüqar Rəhimzadə gəncləri virtual məkanda, sosial şəbəkələrdə antimilli qüvvələrə qarşı mübarizədə də fəal olmağa çağırdı. Qeyd edildi ki, gənclər dağıdıcı müxalifətin ölkəmizə qarşı təxribatlarının qarşısının alınmasında iştirakçıları ilə ölkədə sabitliyin təminatına töhfələrini verməli, vətəndaşlıq mövqelərini bildirməlidirlər. Səs qəzetinin baş redaktoru Bəhruz Quliyev ilk günlərdən Xalqın Partiyası kimi etimad qazanan Yeni Azərbaycan Partiyasını əqidəsinə sadiq insanların təşkilatı adlandıraraq partiyanın yarandığı siyasi şəraitin mürəkkəbliyindən söz açdı. Xalqı məhrumiyyətlərdən, Azərbaycanı dağılmaqdan xilas edən Ulu Öndərin Bakıya qayıdışını müstəqilliyimizin əbədiyyəti tarixi adlandırdı. Partiyanın proqram və nizamnaməsini ölkəmizin gələcək həyatının strateji əhəmiyyətli istiqamətləri kimi dəyərləndirdi. Hər bir yubiley həm də hesabat edilir. Partiyanın 27 ildə qazandığı uğurları bugün hər bir Azərbaycan vətəndaşı öz həyatında hiss edir. Tədbirdə Yeni Azərbaycan Partiyası Yasaman rayon təşkilatının bir qrup fəalına fəxri fərmanlar, partiya üzvlüyünə qəbul olunanlara vəsiqələr təqdim olundu. Mərasim bədii hissə ilə davam etdirildi. Könül Əliyeva, Xuraman İsmail qızı, Nurlan Məlikzadə, 2 Sahil TV.